Salam, bugünlerim kombinezon hakkında danışacak. Deməli, kombinezonun düsturu bu formadadır. Kombinezon en ilmitten K beraberdir. En faktoriyal bölünsün, en minus K faktoriyal vurulsun, K faktoriyal. Misal üzerinde göstererek. Kombinezon 4 ilmitten 3 beraberdir. 4 faktoriyal bölünsün, 4 minus 3 faktoriyal vurulsun, 3 faktoriyal. Deməli, 4 faktoriyal yazırıq. 4'dən 1 çıxanda 1, 1 faktoriyal. Vurulsun 3 faktoriyal. 1 faktoriyal ilə 1 deməkdir. 4 faktoriyalın da yerinə biz yaza bilərik. 3 faktoriyal vurulsun 4, bölünsün 3 faktoriyal. Bunlar gedir. Cavab 4 verir. Bir dənə də nümunə yazar. Kombinezon 6 elementdən 3 bərabərdir. 6 faktoriyal, məxrəcdə 6 minus 3 faktoriyal, vurulsun 3 faktoriyal. Yazırıq 6 faktoriyal, 6'dan 3 çıxanda 3 faktoriyal, bölünsün, vuraq 3 faktoriyal. 6 faktoriyalın yerine yaza bilərik. 3 faktoriyal vurulsun 4, vurulsun 5, vurulsun 6, bölünsün 3 faktoriyal, vurulsun 3 faktoriyal. Bunlar getdi, ixtisar. 4 vurulsun, 5 vurulsun, 6 bərabərdir. 3 faktoriyalın yerini yazırıq. 1 vurak 2 vurak 3. Çünki 3 faktoriyal 1'dən 3'e kadar olan ədədlərin hasilidir. 2 ilə 3 elir 6. Bax, bu 6 ilə sarı gelir. 4'ü 5'e vurur. Cevab 20. Deməli, uşaqlar, biz permutasiya ilə tanış olduq. Permutasiya en elementdən en yazılırdı. Permutasiya 4 elementdən 4. Bu formada yazıla bilirdi. Tanışıq olduq permutasiya n elementdən k ilə. O da yazılırdı permutasiya, məsəl üçün, 5 elementdən 4. Bugün də kombinezondan tanış olduq. Kombinezon n elementdən k. Kombinezon n elementdən k üçün də ədədlə yazsaq, məsəl üçün, 5 elementdən 2 yazmaq mümkündür. Bunların fərqi nədir? Bax, fərq odur ki, permutasiya 4 elementdən 4, 4 faktorial demək oldu. Yəni, 1'dən 4'e kadar olan ədədlərin hasili tapmaq mümkündür. 1'i 2'ye vurursan, 2'ye 2'ni 3'ye 6, 6'ın da 4'e 24. Yəni, bu qayda ilə tapıldı. Permutasiya 5 elementdən 4 necə tapıldı? 5 faktorial, sürətdə, məxrəcdə 5 minus 4 faktorial yazdıq. Digər videolarda bunlar hamısı var. 5 faktorial, 5'dən 1 çıxır 1 faktorial. 5 faktorial da 1 faktoriala vuran böləndə cavab 5 faktorial edir. 5 faktorial 1'dən 5'e kadar olan ədədlərin hasilidir. Bunu da biz bilirik. 127. Kombinezonun isə tapılma üsulu. Bax, bu qayda adlıdır. Yenə də təkrarlayıram. 5 faktorial bölünsün. 5 minus 2 faktorial vurulsun. 2 faktorial bərabərdir. 5 faktorial. 5'dən 2 çıxırıq. 3 faktorial. Vurulsun 2 faktorial. 5 faktorialın yerine yazırıq. 3 faktorial vurulsun. 4 vurulsun 5. 3 faktorial yine öz yerine yazırıq ki, buna ixtisar geçsin. 2 faktorial 1 vurulsun 2 deməkdir. 1 vurulsun 2 deməkdir. 2 deməkdir. Buna da ixtisar gedir. Cavab burada 10 edir. Deməli, nə fərq var? Bax, permutasiya n elementdən n. N bu qayda. Permutasiya n elementdən k bu qayda ilə. Kombinezon n elementdən k bu qayda ilə tapılır. Və yaxud bunların müqayisəsi verilə bilər. Nümunə üçün yaza bilərik. Kitabda da qeyd olunubdur. Permutasiya 8 elementdən 2 ilə kombinezon 11 elementdən 2-ni deyil müqayisə edin. Yəni biz bunları hesablamalıyıq. Permutasiya 8 elementdən 2 nəyə bərabər oldu? 8 faktorial bölünsün. 8 minus 2 faktoriala bərabər oldu. 8 faktorial bölünsün 6. 8'den 2 çıxdıq 6. Faktorial yazırıq. 8 faktorialın yerine yaza bilərik. 6 faktorial vurulsun 7 vurulsun 8 bölünsün 6 faktorial. Bunlar ixtisar gedir. 7'i 8'e vururuq. 56. Yine kombinezon 11 elementdən 2'ni hesablayaq. Sürətli yazırıq 11 faktorial. Məqrəsdə 11 minus 2 faktorial vurulsun 2 faktorial. Yine bax burada fərq bax budur. 2 faktorial da yazılır. Bərabərdir. 11 faktorialı yazırıq. 11'dən 2 çıxana nədir uşaqlar? 9 faktorial vurulsun, 2 faktorial. 11 faktorialın yerine 9 faktorial vurulsun, 10 vurulsun, 11 yazırıq. Bu qayda ilə. 2 faktorial da 1 verir 2 yaza bilərik. Bunlar ixtisar gedir. Yenidən 2 ilə 10'u ixtisar edirik.
Burada 5, burada 1 kalır. 5'i de 11'e vururuz. 55. Deməli, permütasiya 8 elementdən 2 nə elədir? 56. Kombinezon 11 elementdən neçə elədir? 55. Müqayisə edir. Bax, böyük. Yəni, burada V işarəsini yenə mən böyük işarəsi yaza bilərəm. Bu qaydalarla hesablanır. Sağ olun.